Joseph Montreal'a gəldik. Bu köhnə bir kilsədir, çox qədim kilsədir. Hal-hazırda bunun içindəyəm, biraz video çəkim göstərim sizə. Burada göstərim kilsəni da xarici görünüşünü çəkəcəm. Qalxan görək, xarada nə var. Hal-hazırda həmin kilsənin muzey hissəsinə gəldik. Burada dəvə. Bunlar çox güman bu ərəblərdən uzaqdan qalan şeydir. Çıxıb bir şəkildə çəkim mən. Burada yazılmıyor bu sürü. Buna görə məlumat verə bilmirəm. Muzey pulsuzdur bugün. Soruşacağım indi çıxanda neçədir qiyməti. Gəlmək istəyən Kanada'ya baxa bilər. Bunlar bu şey İsa Peyğəmbər anlatır deyəsən. Çox qəşəng işləyirlər. Çox qəşəng. Yaradıcılıq işi var burada. Güvərçinlər de. Güvərçinlər. Neyse. Burada pul atırlar. Dollarlar da içində. Görürsünüz. Kamera deyil ki, dollarlar bile. Pul atırlar. Bu da mələk anlamında qoyublar burada. Burada da düşən bir hikaye var burada, kimsə ölüb. Bunlar da başın üstündə durublar. Burada sırf onları göstərir belə. Burada belə qəşəng heykəllər var. Kanada Montreal şəhərində bir daha xatırladım. Və Boston'dan bura gəlməyim 6 saatlıq bir yol idi. 700 km, 700 km. Belə. Burada da qəşəng bir şeylər var. İşıqsız çəkmək, işıqla çəkmək icazə vermirlər ona görə. Çəkirəm. Burada kiçik bir şəhər salıblar elə bil. Ay da, necə qəşəng idi insanlar. Hərə bir işlə məşğuldu, yəni hərə bir işlə məşğuldu burada. Güldərənəsi, superdi bu. Hal-hazırda həmin muzeyin kilsəsindəyik. Çox sakitdir bura.
burada cemaat gelip dua edirler. O tarafta adamlar oturup karanlığıydı. O tərəfdən çıxacağım. Bayaq ki içini çəkdiyim muzeyin indi çölündəyəm. Biraz daha doğrusu balkonundayam. Çölündən video çəkəcəm. Balkonundan çəkək görək necə görsənir buralar. Çox böyükdür. Yəni mən hardasa nə qədər hündürlükdəyəmsə bu şəhər ayağımızın altındadır da, yəni. Bundan hündürlüyə bax. Belə baxanda çox dəhşət çəkir. Böyük görünür. Yəni bu dövründə yəni necə tikilib, çox maraqlıdır. Dediğim gibi bu müze bugün pulsuzdur. Normalde de bilmedim ne kadardı. Hoşuma bundan çıktı. Ama bugün pulsuzdur dinlenmeye göre. Buradan bundan artık yakınlaştığım var ama bu
çamur içinde. Bu da Kanada Montreal şəhərindəki Josep Kilsə Muzeyidir. Daha doğrusu xarici görünüşüdür. İçərisini çəkmişdim bayaq. Bu da xarici görünüşüdür. Çox gözəl görünüşü var. Üstünün künbəzi, sütunlar. Yəni yaxından da çəkdim, videoda baxdınız. Çox super sənət əsəri var, yəni sənətkarlıq var burada. Təbii ki, adam inana bilmir ki, yəni 1800-cü illərdə belə bir bina necə tikilib, yəni belə bir kilsə necə tikilib? Yəni texnologiyanın bildiyimiz kimi texnologiyanın belə zəif vaxtlarında, indi kim yox, yəni elə zəif vaxtlarında necə tikilib? Çox maraqlıdır. Yəni amma çox gözəl tikilib, çox gözəl memarlıq işi var, yəni. Bu qədər. Gedək növbəti muzeyə.